Nümayəndəli institutun ləğvi ilə bağlı onu deyə bilərəm ki, bu əslində çox böyük bir problem oldu Azərbaycan dövləti üçün. Niyə? Ona görə ki, təbii ki, bəli, elə bir nümayəndələr var idi ki, hüquqi təhsil olmadan fəaliyyət göstərirdi, insanları aldadırdı, onların etibarından sui-istifadə edirdi, amma bunlar öz yerində. Lakin demək olar ki, müəyyən Azərbaycanda əhalinin ən müəyyən hissəsi, təbəqəsi demək olar ki, müdafiəsiz qaldı. Çünki vəkillər kollegiyasında zaten vəkillərin sayı çox azdır əhalinin nisbətinə görə. Az olduğuna görə deməli əsas problemlərdən biri vəkil çatışmamazlığı. Vəkil çatışmamazlığına görə də qiymətlərin qalxması və ən azından sadəcə belə deyim, insanlar müraciət etdikdə müqavilə ilə vəkil orderinin açılması çox böyük bir problem yaradır. Çünki ən azından hələ heç bir iş görülmədən ona olan ödəmə hər hansı bir vətəndaşın, orta təbəqə olan vətəndaşın digər vəkilin digər xidmətlərini ödəməyə gücü çatmır, imkanı olmur. Bu səbəbdən də vəkillərin artmasına daha böyük üstünlük verirəm. Lakin mən bildiyimə görə son zamanlar, yəni kollegiyanın sədri dəyişdikdən sonra vəkillərin artırılmasına çox böyük şərait yaradırlar. Səbəb, yəni bununla bağlı çox rastlaşdım. Mən mediada da, yəni demək olar ki, kollegalarım hamısı imtahan verir. Təbii ki, bacardıqları qədər harda savadlı vəkilləri var, seçirlər. Əslində bu yaxşı bir şeydir. Çünki belə olan təqdirdə vəkillərin idarə olunması, onların əhalini aldatmaması, etibarından suyu istifadə etməməsi, belə deyim, məsələləri demək olar ki, yox səviyyəsində olacaq. Amma digər tərəfdən bunu belə qısa bir zamanda, belə sürətlə olunması da yaxşı bir şey deyildi. Çünki demək olar ki, bir çox hüquqşünasın, bir çox hüquq fəaliyyəti ilə məşğul olan insanların işinə, onların karyerasına çox böyük bir zərər vurdu bu.